1920-ci ildə Fransanın paytaxtı Parisdən nəşr olunan Le Havre qəzetində Rusiya Zəngəzurı Ermənləşdirdi başlıqlı yazı dərc olunub. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, yazıda 1920-ci il iyulun 1-də Sovet Rusiyası Ermənistan Respublikası ilə Azərbaycanın tatarlar yaşayan bölgəsinin Ermənistanə verilməsi haqqında müqavilə imzaladığı qeyd olunub. Tarixi Azərbaycan torpağı olan Zəngəzur Azərbaycan xalqının iradəsi və rızası olmadan Ermənistanın kommunistləşdirilməsi qarşılığında Federativ Respublika tərəfindən bu ölkəyə beynəlxalq hüquqa zidd olaraq qanunsuz şəkildə verilib. Qeyd edək ki, son günlərdə Azərbaycan ordusu Zəngəzurda Ermənistanla dövlət sərhədlərinin müəyyənləşdirilməsi çərçivəsində öz mövqelərini irəli çəkib. Nəticədə Qaraqöl bölgəsi tamamilə Azərbaycan ordusunun nəzarətinə keçib. Xatırladaq ki, adı çəkilən bölgə Azərbaycanın dövlət sərhədləri daxilində yer alan ərazidir və Azərbaycan ordusunun bu fəaliyyəti beynəlxalq hüquqa əsaslanan sərhədlərin müəyyənləşdirilməsi prosesi çərçivəsində həyata keçirilib.